Nazirlər kabinetinin xüsusi karantin rejimi ilə bağlı əlavə tədbirlər barədə müvafiq qərarına uyğun olaraq, ölkə ərazisində olduğu kimi Bakı şəhərində də ictimai nəqliyyatın fəaliyyəti 31 yanvar 2021-ci il tarixinədək yalnız hər həftənin şənbə və bazar günləri dayandırılır. Yeni tətil günlərində bu qərar əsas götürülməklə 2 yanvar 2021-ci il gecə saat 0:0-dan 4 yanvar 2021-ci il səhər saat 6-yadək ictimai nəqliyyatın hərəkəti tam olaraq dayandırılacaq. Lakin 31 dekabr 2020-ci il, eləcə də 1 və 4 yanvar 2021-ci tarixləri isə müvafiq olaraq həftənin cümə axşamı, cümə və bazar ertəsi günlərinə təsadüf etdiyindən, həmin günlərdə müntəzəm və ekspres xətləri üçün avtobuslar adi rejimdə sənişinlərimizin xidmətində olacaq. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Maysaqəyev bildirdi ki, bayram tətili günlərində avtobuslar arası interval eləcə də avtobusların sayı sənişin axınına uyğun olaraq tənzimlənəcək.